1933-cü ilin 30 mayısda arxada ki kain təkoltesində Mehmed Emin Resulzadənin basın həyatındakı 50-ci ilə Türk basın dairəyə tərəfindən yəni yapılmışdı və Resulzadənin kənəsi də orada katılım göstərmişdi. Mən Mehmed Emin Resulzadənin gözündən Türkiyənin 1930-lardakı politikasını anlatacam. Əvvəlcə 1933-cü il sənəsində Türkiyə Cumhuriyyətinin 10-cu il dönəmi Ali Fesində və Süzadə Beyvində çıxardığı İstiqbal qəzetəsində Yaşasın Türkiyə Cumhuriyyəti ismini tam səhifəlik bir yazı qəbəli almışdır və ə, bu yazısında Vesuzadə Vesuzadəyə görə Türk millətinin saltanat və hilafətin ləğv edilməsi və autokrasi və teokrasi dövrünə son vermiş və demokratiya dövrünə girmişdir. Və ə, Türkiyə Cumhuriyyətinin 10 il zəfında yazdığı ...islahatları şu şekilde ıı, anlatmıştır. Nakirden müstakil bir akıl, dinden ayrı bir dünya... ...kadına hürmet esasına müstenit demokratik bir ayrı ...her türlü imtiyaz ve zümre tahakkümünden ayrı, ...hürriyet, müsavat ve içtimai tesanüt esasına dayanan bir cemiyet... ...bütün milletin okuryazar olmasını güden bir devlet... ...en kolay bir yazı, halkı düşünen ve ilhamını ondan almak isteyen bir edebiyat... Beynölmöy kültür müsabaqasında Türkiyənin özünə əhəmiyyətli və mütənasib şərəfli bir yer. İşlər 13-cü əsərfində Türkiyənin ulaştığı nöqtələri bu şəkildə anlatmışdır. Vesuzadə 30-cu ildə Türkiyə Cumhuriyyətinin önəmi qazanımlarına mütəqa bir məqalə həsr etmişdir. Məsələn, Boğazlarla ili-givi bir yazısında şövhə demişdir. Boğazlarda artıq beynərlər komissiyonlar deyil, Türk Mehmetçiyi duruyor. Bu garantilərin ən əmniyyətisidir. Eyni zamanda Rəsulzadə müntəq anlaşmasını yeni Türkiyənin bir zəxiri olaraq görməkdədir. Rəsulzadə 8 iyul 1937-ci ilsə Türkiyə, İran, Əfqanistan arasında imzalanmış Sadabat paktının da çox önəmi Bu məşverə söyləmişdir ki, şu anda Azərbaycan bağımsız olsaydı və Qafqaziya Konfederasiyası həyata keçsəydi, Azərbaycanda 5-ci Tlav kimi Sadabat paktına ə, yəni qoşulacaqdı. Aynı zamanda 30-cu ilların sonunda Mustafa Kemal Paşa'nın sonuncu zəfəri olaraq nitəvən dediyimiz Hatay məsələsi ilə Cüvədiləz oğluzadə 2 makale yazmışdı və makalesin şövbə demişdir. Bu müvafiqiyyəti Kardeş Türk və bu kültüri zəfərini biz Azərbaycanlılar Kızıl Rus istilası altında hala esaret hayat yaşayan biz Türkler, candan seviçlerle kutvarız. Ve e, çünkü o zaman e, Hatay e, ana yolda bağlanan son e, qoyetimizdir. E, Rəsulzadə Mustafa Kemal Paşa haqqında iç önəmli makaləsi var. Birincisi 1928-ci il əsəsində e, paşanın sağlığında Türk nəşriyat yurdu təvaffundan hazırlanmış Türkün altın kitabı ismi e, bir 2 cildli bir e, kitabda çıxmışdı və orada e, Rəsulzadə Mustafa Kemal Paşanın kurtulan şalqın simvolik e, ismini vermişdi və o da söyləmişdi ki, Mustafa Kemal Paşa həm fransız inqilabının, həm də amerika devrimini Türkiyədə həyata keçirmişdi. Yəni hər iki devrimin Türkiyədə kənası həyata keçirilmişdi. Eyni zamanda Rəsulzadənin kurduğu parlamentdə bildiyimiz kimi fəqir fırqalar, fraksionlar vardı, amma o zaman Türkiyə Cumhuriyyətində sadəcə tək partiya vardı və bundan dolayı 1930-cu ilsində ə Servet Cümhuriyyət Fırkası 2-ci Partiya Türkiyə siyasi həyatına keçəndə ən çox buna sevinənlərdən biri Rəsulzadə olmuşdu və hətta gözəl bir cümlə söyləmişdir ki, 2-ci Partinin kuruluşu ilə Cümhuriyyət uğurda zidd oldu, yəni savaş dövrü qapanmış, Cümhuriyyət ananəvərlinin təsisi və tərbiyəsi dövrü başlamışdır. Yəni artıq ə, Türkiyə gerçək bir cümhuriyyət süəcinə keçmişdir. Mustafa Kemal Paşa'nın vefatıyla ilgili ve Zahide'nin yazdığı çok önemli bir makale. Onun kendisinin çıkardığı Kurtuluş Dergisi'nde çıkmıştır. Aynı zamanda Kuzey Kafkasya'nın çıkardığı Şimali Kafkasya Dergisi'nde, aynı zamanda Polonya'nın çıkardığı Orion Vişot Dergisi'nde Polonya ehce çıkmıştır. Ve o adada Mustafa Kemal Paşa'nın hareketini metafizikten kurtularak, pozitivizme geçit olarak anlatmışdır. Yəni daha çox aqvi bir cümhuriyyət qurduğunu anlatmışdır. Və sonrakı yenə də Mustafa Kemal Paşanın vəfatı neçəyə və Rəsulzadə Avropada bulunduğu zamanlar TBMM başkanı Abdur Havik Rendaya və eyni zamanda Cumhurbaşkanı İsmet İnönüyə təziyyə mesajı göndərmişdir. Daha geniş anlata bilərdim amma yorğunluqda. Məzəvə ağüb təşəkkür edirəm. Sağ olasınız.